Mütəmadi olaraq paytax və müxtəlif regionlarda ilkin tibbi yardımın önəminə dair maarifləndirici maraqlı aksiyalar və şumublar keçirilir. Növbəti belə aksiya Gəncə şəhərində təşkil olunub. Şəhər sakinləri ilkin tibbi yardım, ikinci həyata addım adlı flashmobu izləyib və aksiyada interaktiv formada iştirak ediblər. İlk tibbi yardım ikinci həyata addımdır. Buna görə də əhali arasında ilkin müdaxilənin önəmi haqqında tez-tez maarifləndirmə işləri aparılır. Gəncədə bu məqsədlə növbəti flashmob keçirilib. Elektrik vurmalar, epilepsiya tutmaları, qanaxmalar, yanıqlar, zəhərlənmələr və digər fövqəladə hallar zamanı ilkin tibbi yardımın göstərilməsi qaydaları əyani şəkildə nümayiş etdirilib. 1, 2, 3, 4, 5. Buradakı insanların artıq ilk tibbi yardıma marağı var və hər kəs gəlib burada izləyir bizi və bu da çox qürur verici bir hissdir. İnsanların burada bizi sevərək izləməsi, bizdən nələr söylənməsi həqiqətən çox qürur verici bir hissdir. Mən düşünürəm ki, bu gün onlar həqiqətən də ilkin tibbi yardımı artıq bilirlər. Biz onlara yetərincə məlumat vermişik və onlar öz həyatları boyunca kimisə həyatını xilas edə bilərlər. Gəncə Tibb Kollecinin tələbələri bu ilkin yardım bacarıqlarının təkmilləşdirilməsi üçün aksiyaya cəlb olunub. Əyani formada təxirəsalınmaz vəziyyətlərdə tibbi yardımın düzgün göstərilməsi nümayiş olunub. Hər kəsə tövsiyə edərdim ki, ilkin tibbi qaydaları öyrənsinlər və ikinci həyata addım atmağa kömək etsinlər. Bir neçə istiqamət üzrə keçirilən aksiya sakinlərlə interaktiv formada təşkil edilib. Flashmob şəhər sakinlərinin böyük marağına səbəb olub. Tibdən başı çıxmayan insanlar yəni ilk bu məşğələdən nəsə götürüb, nəsə kimisə həyatını xilas edə bilərlər. Hər bir vətəndaşımız ilk tibbi yardım qaydalarını bacarmalıdır, bilməlidir. Yəni bir şəxsiyyət olaraq bizim ilk tibbi yardıma ehtiyacımız var, təkcə tibb işçiləri olaraq yox. Daha sonra Gəncə Tibb Kollecinin tələbələri və könüllülərin iştirakı ilə ilk tibbi yardım ikinci həyata addım adlı flashmob təşkil olunub. Qeyd edək ki, Səhiyyə Nazirliyi maarifləndirici aksiya və flashmobların digər şəhər və rayonlarda da keçirilməsini planlaşdırır. Xaliq Qurbanov, Rəşidə Zülfüqarova, Fuad Quliyev, ASTV Xəbər.